Bugün Türkiye'nin Hakim, Adalet ve İnkişaf Partiyasının 7. qurultayı keçirilib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, Ankara'nın idman kompleksində baş tutan qurultayda Adalet ve İnkişaf Partiyası sədri Türkiye Prezidenti Recep Tayyip Erdoğan çıxış edib. Hakim partiyanın ötən dövrdə Türkiye'nin ümumi həyatına gətirdiyi yeniliklərdən və inkişaf modeli barədə ətraflı məlumat verən Erdoğan, qarşıda duran vəzifələrdən bəhs edərək vurğulayıb ki, nəzərdə tutulan yeni konstitusiya ölkədə bütün təbəqələrin maraq və hüquqlarını təmin edəcək. Onun hesabat və görüləcək işlərlə bağlı proqram xarakterli çıxışından sonra təşkilati məsələlərə baxılıb. Erdoğan yenidən sədr seçilib. Ona 1428 nəfər qurultay nümayəndəsi səs verib. Sədr seçkisində Erdoğanın alternativi olmayıb. Bundan başqa partiyanın idarə heyətinin üzvlərinin sayı 50-dən 75-ə çatdırılıb və 75 nəfərli yeni tərkibi təsdiqlənib. Qeyd edək ki, onlardan 19-u qadın üzvlərdir.